Ağdamdan sonra Füzuli ve Zengilan rayonlarının mina xeritelerinin elde olunması Prezident İlham Əliyevin növbəti diplomatik uğurudur. Vətən müharibəsindən dərhal sonra Ali Başkomandan bütün mümkün platformalarda, xarici ölkələrin media nümayəndələrinin və beyin mərkəzlərinin iştirakı ilə keçirilən mətbuat konferanslarında, iki tərəfli görüşlərdə, telefon danışıqlarında beynəlxalq ictimaiyyəti Azərbaycana mina xeritelerinin təqdim olunması ilə bağlı Ermənistana təzyiq etməyə çağırıb. Nəticə isə özünü çox gözlətmədi. Ağdamda 97 min ədəd Füzuli və Zəngilanda bastırılmış 92 min ədəd minanın xəritəsi Azərbaycana təqdim edildi. Əlbəttə bu diplomatik uğurun arxasında növbəti bizim həyata keçirəcəyimiz layihələrin də daha tez sürətlənməsi, reallaşması dayanır. Birincisi, vətən müharibəsindən bugünə dək baxmayaraq ki, 8 aya yaxın müddət keçirdi, amma Azərbaycanlı mülki vətəndaşlar, hərbiçilərimiz, o cümlədən mina təmizləyən bizim nümayəndələr, 100-dən artıq vətəndaşımız artıq minalara düşmüşdür və onlarla insan artıq həyatını itirmişdir. Bu o deməkdir ki, artıq bu ərazilərdə insan itkisinin ilk növbədə qarşısı alınır. Digər bir tərəfdən, bu xəritələr əldə edildikdən sonra daha çox vaxt sərf edilmədən artıq minalar təmizlənəcəkdir bu xəritələr əldə edildikdən sonra və bu baxımdan da daha az maliyyə vəsaiti də xərclənəcəkdir. Və burada reallaşacaq infrastruktur layihələr, o cümlədən yenidən qurma və bərpa işlərinin sürəti daha da intensivləşəcəkdir. Bu da deməkdir ki, 30 il müddətində bu ərazilərdən didərkin düşmüş bizim soydaşlarımız daha sürətlə öz doğma dədə-baba yurtlarına qayıdacaqlar. Qeyd edək ki, Ağdamdan sonra ən böyük infrastruktur layihələri hazırda Füzulidə həyata keçirilir. Bu baxımdan da sözgedən rayonun mina xəritələrinin əldə edilməsi xüsusi strateji əhəmiyyət kəsb edir. Füzulidə beynəlxalq aeroport tikilir, Şuşaya, Qubadlı-Laçın istiqamətində yol çəkilir. Zəngəzur dəhlizinin fəaliyyətə başlamasına hazırlıq üçün Füzuli və Zəngilan rayonlarında avtomobil və dəmir yolları infrastrukturu yenidən qurulur. Buna görə də ilk növbədə ərazilər minalardan təmizlənməlidir. Mina xəritələrinin təqdim olunması quruculuq işlərinin aparılması prosesini sürətləndirəcək. Pakistanın Strateji Araşdırmalar Mərkəzinin direktoru Xalid Taymur Prezident İlham Əliyevin sağlam siyasət yürütdüyünü və mina xəritələrinin əldə olunmasını da bu siyasətin məntiqi nəticəsi hesab edir. Ekspert Ermənistanın yalnız 3 rayonun deyil, bütün Qarabağın minalanmış ərazilərinin xəritələrini verməyə borçlu olduğunu deyir. We have seen that the Azerbaijani government has very wisely and very Biz Azərbaycan dövlətinin beynəlxalq ictimaiyyət qarşısında necə ağıllı və düzgün davranış sərgilədiyini şahid oluruq. Xüsusilə də mina xəritələrinin əldə olunmasında. Azərbaycan və Ermənistan arasında imzalanan sülh sazişinə rəğmən Ermənistan tərəfi mina xəritələrini Azərbaycana vermirdi. Buna baxmayaraq, Ağdamda daxil olmaqla Zəngilan və Füzulidə basdırılmış minaların xəritələri artıq əldə olunub. Lakin bu kifayət deyil. Ermənistan Qarabağ bölgəsində basdırılan bütün minaların xəritəsini təhvil verməlidir. Digər tərəfdən, Azərbaycan da öz növbəsində cinayət işləyərək yaxalanan erməni əsilli şəxslərin Ermənistana təhvil verilməsi start verib və bu yaxınlarda 15 nəfəri Ermənistana göndərib. Ermənistan tərəfi müharibənin sona çatmasına baxmayaraq provokasiya doğuran fikirlər səsləndirməkdə davam edir və bəyanatın şərtlərinə əməl etmir. Buna görə də mən beynəlxalq ictimaiyyəti BMT-ni Ermənistana qarşı təzyiq göstərməyə çağırmaq istərdim. Belə olacağı halda Azərbaycan həmin bölgədə inkişafın əldə olunmasını təmin edə biləcək. And Azerbaijan can do the development process in that region. Xatırladaq ki, iyulun 3-də Rusiya Federasiyasının təşəbbüsü ilə Ermənistan işğal dövründə Füzuli və Zəngilan rayonlarında bastırdığı təqribən 92 min tank və piyada əleyhinə minalara dair xəritələri Azərbaycan tərəfinə təqdim edib. Humanist addım olaraq Azərbaycan tərəfi isə məhkəmənin hökmü ilə azadlıqdan məhrum edilmiş və təyin edilmiş cəza müddəti bitmiş 15 nəfər erməni əsilli şəxsi Ermənistana təhvil verib.